Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördüyü əvvəlcə anonslara nəzər salaq. Azərbaycan hərbçilərinin Xocavənd istiqamətində ermənilərə atəş açması barədə yayılan məlumat təxribat xarakterlidir. Müdafiə Nazirliyi. Azərbaycan Hərbi Dəniz Qüvvələri Xəzər dənizində təlim keçirəcək. Hazırlıq məqsədi ilə tapşırıqlar verildi. İşğaldan azad edilən ərazilərin 35%-ində teleradio yayımı bərpa olunub. Qarabağ ərazisində 1400 kilometrə yaxın uzunluğa malik fiber optik kabellərin çəkilişinə artıq start verilib. Müdafiə Nazirliyi Azərbaycan hərbi qulluqçularının erməniləri güya atəşə tutması barədə yaydığı məlumatı təqzib edib. Nazirlikdən verilən məlumatda bildirilib ki, erməni sosial şəbəkələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində ordumuzun bölmələri tərəfindən Xocavənd rayonunun Tağavert kəndi istiqamətində güya atəşin açılması barədə yayılan məlumat yalandır, təxribat xarakteri daşıyır. Hərbi dəniz qüvvələrində yoxlama keçirilib, Müdafiə Nazirliyindən bildirilib ki, gəmi heyətləri həyəcan siqnalı ilə qaldırılaraq döyüşə hazır olma vəziyyətinə gətirilib, döyüş zamanı komandirlərin çevik qərar qəbul etmə və qüvvələrin tətbiqi üzrə praktiki vərdişləri, həmçinin şəxsi heyətin döyüş və taktiki xüsusi hazırlığı yoxlanılıb. Hidroqrafiya İdarəsi Təlim və Tədris Mərkəzində xidmətin təşkili və hərbi qulluqçuların sosial məişət şəraiti ilə tanışlıq olub. Bu ilin yay aylarında Xəzər dənizinin Azərbaycana məxsus sektorunda keçiriləcəyi təlimlərə hazırlıq, o cümlədən dəniz piyadalarının seçilməsi, onların bilik və bacarıqlarının təkmilləşdirilməsi ilə bağlı tapşırıqlar verilib. Əl-Cəzairin Cəzair İnfo və Əl-Hərir portallarında Azərbaycanın işğaldan azad olunmuş ərazilərində aparılan bərpa quruculuq işləri barədə məqalə yerləşdirilib. Suriyalı Türkmən tədqiqatçı Muxtar Fatih'in müəllifi olduğu məqalədə 44 günlük müharibə zamanı azad olunan ərazilərinin minalardan təmizlənməsi və paralel olaraq bu torpaqlarda aparılan quruculuq işləri haqqında ətraflı məlumat verilib. Məqalədə Prezident İlham Əliyevin xarici investorları, o cümlədən Ərəb ölkələri şirkətlərini bu prosesdə fəal iştirak etməyə çağırdığı xüsusi vurğulanıb. Müharibə cinayətləri mədəni irsə qarşı Qarabağ münaqişəsinin tarixi konteksində mövzusunda keçirilən Beynəlxalq Multikulturalizm Qış Məktəbinin iştirakçıları Ağdama səfər ediblər. Bu barədə ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, eşidirik səni. Salam, hər vaxtınız xeyirli olsun. Mən də sizi və bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bəli, biz bugün Ağdamdayıq. Ağdamda daha bir tədbir başlayacaq. Bildirim ki, ölkə başçımız cənab İlham Əliyevin tövsiyəsinə əsasən Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi həm ölkəmizdə, həm xarici universitetlərdə məhz Azərbaycan multikulturalizmi fənni üzrə təhsil alan tələbələrin yay və qış məktəblərini təşkil edir və bu sayca 11-ci olan qış məktəbi bugün Ağdamdan start götürəcək. Bildirim ki, 17 ölkədən 20-dən artıq tələbə bugün Ağdama səfər edəcək. Birazdan bu səfər başlanır. Səfərin məqsədi əsasən multikultural dəyərlərimizin məhv olmuş, dağıdılmış tarixi abidələrimizin əyanı şəkildə gələn qonaqlara göstərməkdir. Yəni, bu mövzu çox bir maraqlı mövzudur. Əslində, mövzumuz müharibə cinayətləri mədəni irsə qarşı. Qarabağ münaqişəsinin tarixi kontekstində hazırlanmış bir mövzudur. Bura səfərə gələnlər elə bu qarşısında dayandığımız Qarabağ xanlarının imarət kompleksini, Ağdam Cümə Məscidini, Qiyasılı Məscidini və Şahbulaq qalasını ziyarət edəcəklər. Məhz işğal dönəmində bu tarixi
tarixi abidələrimizin erməni vandallığına, erməni terroruna necə qurban olduqlarını əyani şəkildə görə biləcəklər. Onu da bildirim ki, nəinki Ağdamda, ümumiyyətlə işğal altından azad olunmuş torpaqlarımızın hamısında həm yerli, həm ölkə, həm də dünya əhəmiyyətli tarixi abidələrimiz var ki, bunların hamısı elə ermənilər tərəfindən ya tamamilə dağıdılıb, təhqir olunub, ya da qismən dağıdılıbdır. Və elə bura səfərə gələn 17 ölkədən 20 tələbə də məhz tək tarixi abidələrimiz yox, elə Ağdama səfər edərkən Ağdamın bugünkü vəziyyətini də işğal dönəmində hansı vəziyyətə salınıbdır, onu da öz gözləri ilə görəcəklər. Bununla paralel olaraq hazırda Ağdamda aparılan tikinti quruculuq işlərinin də şahidi olacaqlar. Əlbəttə, birazdan səfər başlayacaq və biz də qonaqların fikirlərini, rəylərini öyrənməyə çalışacağıq və buradan da bir reportaj hazırlayıb sizə tamaşaçılarımıza təqdim etməyə çalışacağıq. Və onu da bildirim ki, səfər bununla yekunlaşmayacaq. Gələn qonaqlar Ağdamdan sonra Şuşa şəhərinə səfər edəcəklər və Şuşadakı vəziyyətlə tanış olacaqlar. Əlbəttə, biz də orada olacağıq, onların fikirlərini öyrənəcəyik. Şuşada nələrlə tanış oldular, Şuşada tarixi abidələrimiz hansı vəziyyətə salınıbdır, bunları da və sizə və tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Bizdən hələlik bu qədər, söz sizdədir. Buyurun. Çox sağ olun, Elnur, ətraflı məlumat üçün. Bu il Şərqi Zəngəzurda ilk hava limanı istifadəyə veriləcək. Zəngilandan sonra isə Laçında daha bir aeroport inşa olunur. Qarabağ və Şərqi Zəngəzurda 15 yolun tikintisi aparılır. Quruculuq işləri çərçivəsində azad edilən ərazilərin 35%-ində teleradio yayımı bərpa olunub. Təxminən 50% ərazidə 4G mobil şəbəkəsi qurulub. 4 istiqamətdə poçt xidmətləri təşkil olunub. Şuşa şəhərində müasir, geniş zolaqlı, 1000 nömrə tutumlu ATS qurulub və bu ATS-in sayəsində artıq Şuşanın sakinləri, orada yaşayan bizim hərbiçilərimiz və gələcəkdə ora köçən bizim vətəndaşlarımız geniş zolaqlı, yüksək sürətli internetdən istifadə edə biləcəklər. Eyni zamanda bütövlükdə Qarabağ ərazisində 1400 kilometrə yaxın uzunluğa malik fiber optik kabellərin çəkilişinə artıq start verilib. Sabah magistraturaya qəbul imtahanı keçiriləcək. 7 şəhər və rayonda təşkil olunacaq imtahanda iştirak üçün 17.097 bakalavr ərizə təqdim edib. Magistraturaya qəbul olmaq istəyən ən gənc bakalavr 19, ən yaşlı bakalavr isə 59 yaşındadır. Bakalavrların xarici dil üzrə dinləyib anlama bacarıqları da yoxlanılacaq. İmtahan dinləmə mətninin səsləndirilməsi ilə başlanacaq. Mətnin səsləndirilməsinə hazırlıq və binada sakitliyin təmini ilə əlaqədar imtahanın başlanmasına 15 dəqiqə qalmış hər kəs zalda olmalıdır. Bugündən Sabunçu və Bakıxanov qəsəbələrini metronun 28 may stansiyası ilə əlaqələndirən xətt üzrə yeni sərnişin avtobusları istifadəyə verilib. Daha ətraflı əməkdaşımız Rauf Məmmədov məlumat verəcək. Vətəndaşların həm keyfiyyət, həm də təhlükəsizliyi baxımından daha müasir sərnişin daşıma xidmətləri ilə təmini istiqamətində tədbirlər davam etdirilir. Avtobus parkının yenilənməsi diqqət mərkəzində saxlanılır. Bu çərçivədə daha 12 sərnişin avtobusu alınaraq paytaxta gətirilib. Sabunçu və Bakıxanov qəsəbələrini 28 may metro stansiyası ilə əlaqələndirən 49 nömrəli avtobuslar sərnişin daşıma qaydalarına tam cavab verən yeni avtobuslarla əvəzlənəcək. Yeni avtobusların istifadəyə verilməsi ilə gündəli 20-25 min sərnişin axını olan 49 nömrəli marşrut xətti üzrə sərnişin daşımanın keyfiyyəti xeyli yaxşılaşacaq. Laf yaxşı oldu həqiqətən ki, yəni dəyişilməyi, həm artırmağı, tez-tez gəlib getməyi. Çünki hər səhər dərsə də 49 ilə gedirəm, gələndə də. Təzə avtobuslar çox gözəl işləyirlər hamısı. Burada köy əgər keçsə, laf yaxşı olar. 49 nömrəli marşrut xəttindəki nəqliyyat vasitələrinin bir qismi isə 161 nömrəli xətt üzrə sərnişinlərin istifadəsini veriləcək. Beləliklə, Suraxanı rayonu ilə Hövsən qəsəbəsi arasında hərəkət edən avtobusların nağdsız ödəniş sistemində müşahidə olunan problemlər aradan qaldırılacaq. Avtobuslarda fiziki imkanları məhdud şəxslərin səyahət etməsi üçün də bütün uyğun şərait mövcuddur və bu avtobusların xəttə buraxılması ilə 49 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişinlərə göstərilən xidmətin keyfiyyəti daha da artırılacaq.
Yaxın günlərdə daha bir neçə özəl daşıyıcı tərəfindən müasir avtobusların xəttə buraxılması planlaşdırılır. Rauf Məmmədov, Niftullah Məmmədli, Həmid Əhmədli, Bağır Kərimov, ASTV Xəbər. Ukrayna vəziyyətin gərginləşməsi ilə əlaqədar geniş miqyaslı təlimlərə başlayıb. Donetsk və Luqanskda isə səfərbərlik elan edilib. Rusiyaya qarşı sanksiyalar məsələsi də yenidən gündəmdədir. Ukrayna Donbasda vəziyyətin gərginləşməsi ilə əlaqədar geniş miqyaslı hərbi təlimlərə başlayıb. Bu barədə Silahlı Qüvvələrin Birləşmiş Komandanlığı məlumat yayıb. Qeyd olunur ki, hərbi hissə və bölmələrin hazırlığı ilə bağlı tədbirlər bütün ölkə ərazisində keçirilir. Əsas məqsəd bölmələrin müdafiə imkanlarının təkmilləşdirilməsidir. Bu arada Luqanskda son sutkada ateşkəsin 31 dəfə pozulduğu ilə bağlı xəbərlər yayılıb. Donetsk ərazisinin isə 5 istiqamətdən ateşə tutulduğu bildirilir. Adı çəkilən bölgələrdə səfərbərlik elan edilib. Bundan əlavə 18-55 yaş arası şəxslərin Luqanskdan çıxışına qadağa qoyulub. Bir qədər əvvəl isə Rusiya prezidenti Vladimir Putin ehtiyatda olan ölkə vətəndaşlarının hərbi toplanışa çağırılması haqqında fərman imzalayıb. Ukrayna ətrafında gərginliklə əlaqədar NATO-da minlərlə hərbiçinin döyüş hazırlığı səviyyəsini artırır. Söhbət çevik reaksiya qüvvələrindən gedir. DPA agentliyinin məlumatına görə NATO-nun Avropada müttəfiq qüvvələrinin ali baş komandanı Todd Walters hərbiçilərin döyüş hazırlığı səviyyəsinin yüksəldilməsi müddətini azaldıb. Çevik reaksiya qüvvələri münaqişə bölgəsinə əvvəl olduğu kimi 30 gün ərzində deyil, 7 gün müddətinə göndəriləcək. Bu arada Rusiyaya qarşı sanksiyalar məsələsi yenidən gündəmdədir. Böyük Britaniya sanksiyaları Böyük Yeddilik və Avropa İttifaqındakı tərəfdaşları ilə razılaşdırıb. Bu barədə Krallığın Xarici İşlər Naziri Liz Truss məlumat verib. Məhdudiyyətlər Ukrayna hücuma məruz qalacağı təqdirdə tətbiq oluna bilər. Biz fövqəladə vəziyyət olacağı halda sərt sanksiyalar paketini təmin etməliyik, deyən nazir bununla belə məsələnin diplomatik həllinin tərəfdarı olduqlarını bəyan edib. O, Rusiyanın ciddi danışıqlar aparmasını istədiklərini qərbdə heç kimin Avropada müharibə istəmədiyini qeyd edib. Fərdə Abbasova, Nuray Mustafa, ASTV Xəbər. Hörmətli tamaşaçılar, ən etibarlı xəbərin ünvanı ASTV xəbəri izlədiniz. Efirimizi isə Həmid Əsədzadənin təqdimatında texno xəbər verilişi davam etdirəcək. Sağ olun, salamat qalın.